Bugün saat 17:30 radələrində Şəkidə yol qəzası baş verib. Hadisə zamanı Şəkinin Aşağı Şabalı kənd sakini İbrahim Xəlilov Xurşud Cəmaləddinoğlu idarə etdiyi 90 MR 355 dövlət nömrə nişanlı Hyundai markalı avtomobillə şəhərin Nərman Nərmanov küçəsindən şəhər mərkəzinə doğru hərəkətdə olarkən idarə etməni itirib. Nəticədə avtomobil yol kənarında hərəkətsiz dayanmış Şəki şəhər sakini Mustafayev Mahir Fərioğluna məxsus 90 KV 085 dövlət nömrə nişanlı Volkswagen markalı avtomobillə çırpılıb. Xoşbəxtlikdən qəza xəsarəsi ötüşüb, ancaq hər şey avtomobilə ciddi ziyan dəyib. Qəzanın dəqiq olaraq hansı səbəbdən baş verdiyi bilinmir. Faktla bağlı Şəki şəhər rayon polis şöbəsində araşdırma aparılır.